Azad Dərələzi uşaqlarla böyük görüşümüz sevişdi. Dərələzi bu meşənin içində, bu meşəni Dərələzi oxşadıb, səyyah edib o Dərələzi təzdən gəzməyimiz bu mənim üçün, xalqımız üçün kədərlidir. Bax, bax, atam Murad Təpə, anam Bolbulaq, yaraşır deməyə söz Dərələzdə. Yayın üstündə xəstə istəsə, tapasan çıngıldan buz Dərələzdə. Ameyti, bilirsən şair deyiləm. Sənin tək deyəm söz Dərələzdə. Yaddan çıxanları yada salıram. Sən bir də dolan gəz Dərələzdə. Soyuq bulaq, yaylaqların gözüdür. Soğanlı bağ, çəmənidir, düzüdür. Versin dağı aşıqların sözüdür. Baxmaqla doymar göz Dərələzdə. Buyurun. Salsalın qalası məğrur, hüqarlı, qoşdaşlı qəbirlər, sinəsi dağlı, Alban kilsələri selli soraqlı, salıbdır tarixə iz Dərələzdə. Dağ düşündə lalə üstə qana bax, qabaqlıda pətəkdə şana bax, qovşuqda mehriban insana bax, qızarsın kebabı köz Dərələzdə. Baş kəsib, döş kəsib burada qəsbikar, Andranik adlı tək qulaq murdar, tay qulaq murdar, süngüyə çəkilib körpə uşaqlar, gəl də bu dərdə döz Dərələzdə. Qalaşır kənd, qoşu kətlə yarışır, canı kəndi ulduzlara qarışır, Ələyəzdə dost dostuna sarışır, dostuna mehriban yüz Dərələzdə. Oğullar yetişib qorxmaz, yenilməz, Xaçoya diz çökməz, haya, əyilməz, Dosta sədaqətli çörə itirməz, Qorxuddan çoxdur iz Dərələzdə. Gülü düzü, o yerlərin əsası, Əski olmur qızıl gülün cünası, Gədik vəkdi arpa çayın binası, Çiçək solmaya yaz Dərələzdə. Süsənli, sümbüllü uca dağları, laləli, nərgizli baxça bağları. Süsənli, sümbüllü uca dağları, laləli, nərgizli baxça bağları. Gəzəsən həmdəmlə bahar çağları, edəsən ömrü yüz Dərələzdə. Qara qaya arıların pətəyi, əynəzürdü o dağların ətəyi. Qara vəhdi çobanların tütəyi, səslər sürünü yaz Dərələzdə. Kötanlıdan aşsan cırranlı kəndə, azarsan göy dağda. Dumanda, çəndə, bir doyuncan otur orucu öləndə, orada hər nə görsən yaz Dərələzdə. Amehdi, vəsb elə uca dağları, Türkoğuz yurdunu, göy yaylaqları, Dilparlı, yarpızlı buz bulaqları, Həsənlə bir gəgəz Dərələzdə. Danzi qozulcada gözüm qalıbdır, Ardaraz millidə sözüm qalıbdır. Dərmədim bağında üzüm qalıbdır, qoyma yadlar dərsin, üz Dərələzdə. Çivəni, heşini gəzməmiş olma, sallının nərgizin üzməmiş olma, ağ kəndin çəmənin əzməmiş olma, torpaqda gör nə var, qaz Dərələzdə. Horsun yaylağıdır Murad Təpəsi, könlüm istər arpa çaydan öpəsi, Kəndirin lavaşı, cəviz ləfəsi, gələcək süfrəyə tez Dərələzdə. Əməğu zeytədən yel cığataya,
Haqlı qurtqulaqda tək əli qaya. Mozda, qaylaqlıda neçənlər maya, bax qoyub gedib ki, izlər ələ əzdə. Qayalı əlimi isidən ocaq, Gülistanda açıq gül qucaq qucaq, Gindivas bətən bizi unudacaq. Yaxşı yamana düz, dərə ləzdə. Arınc, ərgəz, novlar, tər yasəməndi. Göyə bas, gendərə, yaşıl çəməndi, Gümüşxana, zirə, safolu kəndi, dərdlərə dərmandı, gəz dərə ləzdə. Çıraq tapla, kef göçməklə yanaşı, Leyli qaçan geyib əlvan qumaşı, Çay kətmən mərzanın kəylini daşı. Bizə qismət oldu, az. Dağa qartal təki qonan qoşa vənc, Elə cəviz payı verən güney vənc, Alban yadigarı, uluş adı vənc, Deyir gəlməni gəzdər elə əzdə. Şul kəndi məşhurdur. Yo, bəyənmədim. Amehdi, kənd bölən nəvidən qalıb yadigar. Xalaçlar yurdunda lalə füsünkar. Sağla. Kənd bölən nəvidən qalıb yadigar. Dədəli körpüsün söküb rozigar. Xalaçlar yurdunda lalə füsünkar. Əl uzat, biriniz dərələyəzdə. Sul kəndi məşhurdur, bağlı, meşəli, axta, gömür, cabut, tərbən öşəli. Anam şəllidir, min bir peşəli, çəkirlər bir-birə naz, dərələyəzdə. Təkə donduranla yatmaq istəsən, Qovçu qəhrəmana çatmaq istəsən, Təkanı qayada atmaq istəsən, Qoymalısan yerə diz, dərə ləzdə. Çox aşıq yetişib porçda sallıda, Hir-hirdə, ərgəzdə, zeytədə, culda, Keşitlər vurla xalça xalıda, Asıla üçdən saz dərə ləzdə. Aşıq gəlir, Aşıqların atasıdır. Salonu cəli, aşıq cəli, aşıqların atası. Aşıq varmı Fətullaha çatası? Məşədə haq verdi nənəm butası. Bəhman dərələ əzdə, saz dərələ əzdə. Laçın qayalarda qartal qıy vurur. Şişbınız təkələr nizama durur. Xınalı kəhliyə nərgiz göz vurur. Gülgülə edir naz dərələ əzdə. Hir-hirdə doğuldum, yetirdi zaman. Mayan bulaqlardı, anam zərnişə. Qardaşım, yaxın gəl, söyləyim pinhan. Mehdiyə şərbəti siz, dərələ əzdə. Nemət süfləyə düz, dərələ əzdə. Kaş ki, o yerləri bir də gəzəydik. Nərgizin gözündən öpüb üzəydik, Nəticə toyunda yallı gedəydik, Yaş da olaydı yüzlər ələyəzdə. Görürsən, o xınalı kəhlilərin qayalarda şaqqıltısın, qaqqıltısın. Budur yenə daşda durub dərələrdə. Qaqqıldayrana kəhlik, Qudrətindən bəzəhlidir, Həsən müəllim ayağında xına kəhlik. Kez yuxudan duran ovçu, öz torunu quran ovçu, gedib kəhli vuran ovçu, aya qıyma bassın, qana kəhli, çünki lala vaxtıdır, bala vaxtıdır. Amehdi, vəs belə uca dağları, Türkovuz yurdunu, göy yaylaqları, ilparlı, yarpızlı, buz buraqları, Həsənlə birgə gəzdər elə əzdə. Aşıq qardaş, dərələ əzə gedəndə, elimin dağlarını gəzməmiş olma. Baharın ilçağı məxmər qüzeylən, bənövşə, nərgizin üzməmiş olma. Qanlı göl göylərə,
nazını satır. Yalçın qayaları baş-başa satır. Hər daşın altında bir kitab yatır. Külüngü götür, qaz dərələrdə o daşların altında xəzinələr yatır. Ahmeti, doğrudan da dərələzi eli obası hamısı sinə dəftərdir.